Avtobuslarda kondisionerler. Qurumlar deyirlər ki, kondisionerlərin işləməsi üçün operativ qərargahın bir göstərişi olmalıdır. Ondan sonra sürücü oradan kondisionerin düyməsini basmalıdır ki, avtobusun kondisioneri yansın. Bizə də maraqlı gəldi ki, qardaş, niyə də? Yəni insan əgər sərnişin gəlir, o avtobusa minirsə, hava da istidirsə 30-32 dərəcə artıq isti yaşanmaqdadır. Yəni həmin isti niyə kondisioner işləməsin? Ortada da virus söhbəti varsa, maskada da gəzmək məcburiyyəti varsa. Və bu məsələnin kökünə düşdüyü araşdırdıq ki, xüsusi texniki səbəbləri ola bilərmi bunun? Nə ola bilər axı? İzləyin. Avtobuslarda kondisioner. Öz başına deyil da şoförlərdə. Mövcud pandemiya fonunda havanın isinməsi ilə ictimai nəqliyyatda havalandırma və sərinləşdirici sistemlərin işə salınması məsələsi gündəmə gəlir. Bakı metrosunda vəziyyət nisbətən ürək açandı. Metropoliten son illər aldığı qatarlarla vəziyyətdən çıxmağa çalışır. Xətlər üzrə havalandırma sistemi qrafika uyğun şəkildə işlədilir. Müasir qatarlarımızda bilirsiniz ki, mikroiqlim nəzarəti sistemi var və eyni zamanda kondisionerlə təmin olunmuş sistemlərdir. Bu mikroiqlim nəzarəti sistemi qatar salonlarında, vaqon salonlarındakı havaya nəzarət edir. Hal-hazırda Bakı metropolitenin xətlərində 11 belə qatar hərəkət edir. Bu günlərdə daha 4 yeni qatar Bakıya gətiriləcək. Amma ictimai nəqliyyatın digər qolu və daşıma yükü ağır olan avtobus marşrutlarında vəziyyət ürəkçan deyil. Gündəlik 1 milyondan çox sərnişinin daşınmasına cəlb edilən 2050 avtobusun yarıdan çoxunda kondisioner yoxdur. O birisilər çox pis. İstəmişsiniz mi ki kondisioner koyulur? Kim istəməz ki? Aynaları, fortuşkaları açıq olur. Bəs kondisioner tələb edirlər mi sizdə? Kondisioner dədə baba olmuşdu ki, görürsən sağlam, 51 yaşım var sağlam. Əlbəttə olmalıdır, ona görə ki havalar qızır. Bugünkü gündə kondisionersiz nəfəs almalı. Timboli koronavirus yox, bəzilərində var, bəzilərində yox. Göz qabağında, təzələri də var, könülləri yox. Mütəxəssislər COVID-19-un yayılma riski böyük olan avtobusların havalandırılmasına diqqət edilməli olduğunu deyir. Tələblərə cavab verən avtobuslara tələbat daha çoxdur və onlara daha çox sərnişin minəcək. İnsanların təbii ki, maskadan istifadə etmədən sərnişin avtobuslarına minməsinə gətirib çıxaracaq. Çünki istər-istəməz bu ağır hava şəraitində nəfəs almaq çətin olanda heç kim maska taxıb orada boğulmaq imkanında qalmayacaq. Daşıyıcı şirkətlər isə deyir ki, indiki vəziyyətdə aidiyyatı qurumdan kondisionerlərin işə salınması ilə bağlı əmr olmadığından hələ ki nəfəsliklər açıq saxlanılır. Kondisionerləri, yəni sərinləşdirici cihazları işləməyə tam hazırdır. Sadəcə olaraq müvafiq dövlət qurumlarının göstərişini gözləyirik ki, işə salma göstərişi verilən an maşınlarımız sərinləşdiricilərlə işləməyə hazırdır. Kondisioner sistemi avtobuslarda qoşulmamışdır. Lakin mövcud pandemiya dövrü olduğu üçün insanların belə deyək avtobuslara daha rahat nəfəs almasına nəfəsini təmin etmək üçün avtobusların nəfəsləri açılaraq avtobusların mövcud havalandırma təmin edilmişdir. Bakı Nəqliyyat Agentliyindən bildirildi ki, kondisionerlərin işə salınması adətən yay mövsümü başlayanda olur. Bu da iyun ayının 15-nə təsadüf etdiyindən yəqin ki, həmin vaxtda da bu qurğular işə salınacaq.